yeni tədris ilinin başlaması ənənəvi olaraq gün salonlarını da canlandırıb. Artıq mağazalar bugündən sifariş qəbul etməyə başlayıblar. Sumkalardı, daha çox tərəbat var, qutulardı. Qiymətlər 15-20 manatdan başlayacaq. Və yenə də deyim ki, baxır dizayna, günün sayına, günün yığılmasına. 50 manat, 60 manat, 100 manat qiymət dəyişimi ola bilər. Niyə görə? Çünki biz aldığımız güllər də, onlarda da qiymət fərqi olsa, bahalaşma olsa, biz də mecburuq, yəni qiymət fərqli edək. Təqribi hardasa 5-10 manat arası. Güllərin ədədi 3, 4, 5 manata təklif edilir. Hətta xüsusi səbətlər də hazırlanır. Rəngarəng qələmlər, karandaşlar, globus və məktəbli ləvazimatları ilə bəzədilir. Belə qeyri-adi bilik günü hədiyyələrinin qiymətləri isə 40 manatdan başlayır. Son illər dibçək güllərinə də tələbat artıb. Valideynlərin seçimini asanlaşdırmaq üçün dibçəklər nümunə kimi hazırlanaraq vitrinlərə düzülüb. Bitkilər isə bizdə ən çox gördüyünüz kimi orxideyalar var. Orxideyalar da bizdə art dibçəklərdə verilir. Bu da müştəriyə görə dəyişir. 15 sentyabrda isə daha çox dibçəklərin üstündə bizim rəssamlar bilik gününə aid yeni rəsimlər çəkir. Bu da müştərilərin daha çox aldığı məhsullara daxildir. Piyonlar istəyənlər olur. Kalalar istəyənlər olur. Yeşiklər bizdə başlayır 50 manatdan, buketlər 30 manatdan başlayır. Dibçəklər bizdə 15 manatdan başlayır. 15 sentyabra özəl olaraq xüsusi endirimlərimizdə davam edir. Satıcılar deyir ki, tələbat artdığından sifarişlərin çoxluğunu nəzərə alaraq gül mağazaları gecə saatlarına qədər fəaliyyət göstərəcək. Nəzrin Malik Məmmədvəliyev, Fərəc Babayi, Dili Səhər.